Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada Günel İbadovadır. Baxaq görək dünyada və ölkəmizdə hansı vacib səhiyyə xəbərləri baş verib. Amerika yeni bir səhiyyə skandalı ilə yenidən gündəmdədir. Bu dəfə həkimlər abort eləməyi haqları sayan qadınlarla üz-üzədir. Məhkəmə qadınlara üstünlük verir. Amma həkim deyir ki, 6 həftəliyindən sonra hər kəsin dölün həyatını yarımçıq saxlamaq hüququ acınacaqlı bir hala gətirəcək. İstənilən halda düşünürəm ki, hər iki tərəfə müəyyən məsələlərdə haq vermək olsa da, burada söz yenə də ədalətin olmalıdır. Amma təbii ki, ədalət də onun boynuna qoyulmuş bu öhdəliyi vicdanlı yerinə yetirirsə. Birlikdə izləyək. Televiziyada 6 həftədən sonra da abortun qanuniliyini təbliğ edən reklama etirazını bildirən həkim həbs edilib. Hadisə Amerikanın Florida ştatında baş verib. Televiziyada 6 həftədən sonra aborta qadağa qanununun ləğvini dəstəkləməyə çağırış edən reklam çarxı yayımlanır. Kampaniyanı beyin xərçəngi olduğu üçün hamiləliyini 6 həftədən sonra dayandırmaq istəyən Karolin adlı xanım başladı. Florida Səhiyyə Departamenti qanunda hamilə qadının həyatına təhlükə yaradacaq istisna hallarda zorlama, qohumluq əlaqəsi və insan alveri qurbanlarına abortun dayandırılmasının nəzərə alındığını bildirsə də, kampaniya öz reklam çarxları ilə təbliğata davam edir. Reklamın mediada nümayiş edilməsinə etirazını bildirən cərrah Joseph Ladapo ictimai əks direniş çıxışları edib. Bu zaman təbliğat qrupu cərraha qarşı məhkəmə iddiası qaldırıb. Amerika Birləşmiş Ştatının baş hakimi Mark Walker iddiaçıların tərəfini tutub. Florida cərrah Joseph Ladapo'ya qarşı həbs qətimkan tədbiri oktyabrın 29-una dək qüvvədə olacaq. Florida Səhiyyə Departamenti isə media qurumlarına reklamı dayandırma haqqında rəsmi məktubu göndərib. Nəticədə bir qisim media qurumu çarxı dayandırsa da, əksəriyyət xəbərdarlığı nəzərə almayıb. Abort tərəfdarları isə qanun bizim tərəfimizdədir və haqlı olduğumuzu məhkəmə də təsdiqlədi. Qadın istədiyi vaxt hamiləliyini dayandırmaqda azad olmalıdır deyə açıqlama verib. Bir çox xanımlar kimi mən də günəbaxan tumunu çox sevirəm, xüsusən film izləyəndə ya da parkda rəfiqələrimlə söhbət eləyəndə. Amma hər istədiyimiz şeyin müəyyən miqdarda istifadəsinə mütləq diqqət yetirməliyik. Bu xəbər də məhz sübut edici vasitədir. Məsələ burasındadır ki, həddindən artıq gecə-gündüz tum çırtlamağı sevən bir xanım nəhayətdə dil xərçəngi olub. Düzdür, elə bir ciddi nit qabiliyyətini itirməyi yoxdur, özü də həyatdadır. Amma dilində əməliyyat olub və dilinin bir hissəsini kəsiblər. Birlikdə baxaq. 75 yaşlı qadın günəbaxan tumu çırtlamağı sevdiyi üçün xərçəng xəstəliyinə tutulub. Rusiyanın Kuzbas vilayətinin sakini hədsiz çox günəbaxan tumunu çırtladığı üçün dilində bədxəstəli şiş aşkarlanıb. Bu haqda Kuzbas adına klinik onkoloji dispanserdən məlumat verilib. Xəstə tum çırtlamağı hədsiz çox xoşladığını etiraf edib. Daha sonra dilindən yaraların çıxdığını və kiçik xoraya çevrildiyini deyib. Nəticədə dil şişməyə başlayıb və yaxınları qadını həkimə apar. Qadın dil ucu xərçəngi diaqnozu ilə baş və boyun şişləri şöbəsinə yerləşdirilib. Onkoloqlar cərrahi əməliyyatla orqanın bir hissəsini kəsib. Lakin bu, xəstənin nitqinə heç təsir göstərməyib. Burun damcıları görməyinizi zəiflədə, hətta sizi kör edə bilər. Bunu mən demirəm, bunu rusiyalı professor deyir. Baxaq görək, professor bu iddialarını nəyə əsaslanaraq edir? Yüksək konsentrantlı burun damcıları görməni zədələyir. Bu barədə Rusiyanın tibb elmlər doktoru Vladimir Zaytsev sosial şəbəkə hesabında danışıb. Həkim deyib ki, burnunuz tutulduğunda bu damcılar tez bir zamanda nəfəs almağınızı bərpa edir. Amma heç düşünmüsünüzmü, nəyin bahasına? Zaytsev izah edib ki, əvvəla bu damcılar asıllıq yaradır. Zamanla onlarsız nəfəs ala bilmirsiniz. Savadlı qulaq, burun, boğaz həkimləri burun damcısına ehtiyac yarananda hətta böyüklərə də
uşaqlar üçün nəzərdə tutulan preparatların ən az zəifini 0,5%-lik məhlulu yazır. Çünki yüksək konsentratlı burun damcıları selikli qışanı ciddi şəkildə zədələyir. Ani sıxılmadan qan damarlarının spazmı meydana gəlir. Gözlər etmoid labirintinə yaxın yerləşdiyi üçün zədələnmiş hüceyrələr görmədə də problem yaradır. Tibb elmləri doktora sağlamlığın təhlükəsizliyi üçün bu məqama qarşı xüsusilə uşaqlarda çox diqqətli olmağa səsləyib. Ekranda gördüyünüz bu tip tələbələrindən indi bütün dünya danışır. Məsələ burasındadır ki, onlar yeni bir layihə nəticəsində xəstələrin dırnağını tutur, saçlarını kəsir və onların təmizlik xidmətlərini icra edirlər, amma bunu biraz da gözəllik və ruh yüksəkliyi üçün icra edirlər. Hətta bəzi xanımları makiyaj dedirlər ki, keyfi xoş olsun. Maraqlı xəbərdir, birlikdə baxaq. Tibb Universitetinin 3-cü kurs tələbəsi Vaishali Ravikumarın təşəbbüsü ilə tibb tələbələri uzun müddət xəstəxanada qalan zaman pasiyentlərin təmizlik və baxım ehtiyaclarını qarşılamaq üçün Bergen Barbers proqramı yaradıb. Qısa zaman ərzində layihədə tibb tələbələri Amerikanın New Jersey ştatında və digər bölgələrində rezidentlər dəstəyə qoşulub. Gənclər xəstələrin saçını kəsir, dırnağını tutur, bəzən qadınlara əhval-ruhiyyənin yüksəldilməsi üçün yüngülvari makiyaj da edir. Biz onları sadəcə xəstə yox, həm də insan kimi gördüyümüz üçün bu proqramdayıq, deyə qrup üzvləri bildirir. Bergen Barbers'in tələbələri indiyə də xəstələrdən yalnız müsbət rəy alıb. Dünyanın ən yaxşı və eyni zamanda faydalı pəhrizi adlanır. Baxaq görək, bu hansı pəhrizdir və Kəmalə Osmanova bizə onu necə izah edir? Aralıq dənizi pəhrizi ürək və metabolik xəstəliklər riskini azaldır. The Journal of Nutrition-da dərc edilən araşdırmada tədqiqatçılar bu pəhrizə riayət etmək, 2 və daha çox kardiometabolik xəstəliyinin inkişaf riski arasındakı əlaqəni araşdırıb. Tədqiqat göstərib ki, aralıq dənizi pəhrizi kardiometabolik xəstəliyi ilə yanaşı, xüsusən alimlər arasında yayılan bir çox xəstəliklərin də qarşısını alır. Araşdırma bu pəhrizin 10 il ərzində 0,67 və 15 il ərzində 0,80 dərəcə təhlükə göstəriciləri ilə qoruyucu təsirlərini tapıb. Qeyd edək ki, aralıq dənizi pəhrizi İtaliya, İspaniya, Yunanıstan və Fransanın cənubu kimi aralıq dənizi ölkələrində tətbiq olunan qidalanma sistemidir. O, asan və müxtəlif yeməkləri xüsusi həyat tərzi ilə birləşdirir. Yemək bişirmək, idman etmək və s. Pəhrizdə əsas üstünlük istənilən miqdarda meyvə və tərəvəzə, zeytun yağına, tam taxıllara, paxlılara və yağlı toxumlara verilir. Şəkər əvəzinə isə bal istifadə olunur. Bura həmçinin balıq, dəniz məhsulları, quş əti və az miqdarda qırmızı ətdə olan sağlam heyvan zülalları, həmçinin keçi və qoyun südü məhsulları daxildir. Pəhriz zamanı yeməklərdən əlavə gündə 1 stəkandan çox olmayaraq qırmızı şərab və gündə ən azı 6 stəkan su qəbul edilir. Vacib şərtlərdən biri də gündə 1800-dən 2500-ə qədər kalori itirmək şərti ilə fiziki fəaliyyətlə məşğul olmaqdır. Soyuq havalarda valideynlərinizin, sevdiklərinizin, doğmalarınızın sözünü dinləyin. Başınıza papaq taxın. Əks halda saçsız qala bilərsiniz. Mənə inanmırsınızsa, alimləri dinləyin. Soyuqda papaqsız gəzmək keçəlliyə səbəb olur. Qışda papaqsız gəzməyin fəsadları barədə xəbərdarlıq edilib. Hava temperaturu müsbət 1 dərəcəyə və ya daha aşağı düşdükdə kişilərin keçəlləşməməsi üçün papaq taxması vacibdir. Bu barədə dermatoloq və trixoloq Tatiana Yegorova müsahibəsində danışıb. O, soyuğun qan dövranını yavaşlatdığını, saç köklərinin qidalanma prosesini pozduğunu izah edib. Soyuqda papaqsız gəzirsinizsə, saçlarınız mütləq töküləcək. Çünki tük kökü sürətlə zəifləyən bir orqandır və xarici mühitdəki dəyişikliklərə çox həssasdır, deyə mütəxəssis bildirib. O, həmçinin əlavə edib ki, saçı vəziyyəti həm də insanın genetikası və sağlamlıq vəziyyətindən asılıdır. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Unutmayın, bilmək hər zaman bir addım öndə olmaq deməkdir. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.